Qeyd etmək istəyirəm ki, Seyid Əzim Şirvani adına Şamaxı Tarix Diyarşünaslıq Muzeyi 1945-ci ildən fəaliyyət göstərib, ölkəşünaslıq adı altında və 1948-ci ildən isə artıq ekspozisiya şəklində eksponatların nümayişi baş tutub. Muzeyə o dövrdə toplanmış eksponatlar əlbəttə ki, yerli sakinlərin yəni köməkliyi ilə baş tutub. Muzeyin ilk direktoru alim filoloq Bilal İbrahimov olmuşdu. Həmin ildə, 1902-ci ildə Şamaxı şəhərində baş vermiş dağıdıcı zəlzələnin bir çox materiallar Sankt-Peterburq şəhərindən, yəni muzeyimizə gətirilmişdi. Muzeyimizə son illər gələn turistlərin, yerli turistlərin, xarici turistlərin sayı çox artmışdı. Yəni son illərlə müqayisədə sürətli şəkildə gələn qonaqların sayı artır. Gələn xarici ölkələr, məsəl üçün Türkiyə, Rusiya, Kitaydan qonaqlarımız çox olur, Ərəbistandan gələn qonaqların sayı yəni hədsiz şəkildə artır və qeyd etmək istəyirəm ki, Beynəlxalq Muzeylər Şurasının təşəbbüsü ilə 1977-ci ildə təsis olunmuş Beynəlxalq Muzeylər Günü hər il 18 may tarixində bütün dünyada qeyd olunur və o cümlədən də Azərbaycanda. Seyid Əzim Şirvani adına Şamaxı Tarix Diyarşünaslıq Muzeyi də həmin 18 may tarixində açıq qapı günü yəni nəzərdə tutmuşdu və gələn qonaqların xidmətində dayanırıq. Yəni bilirik ki, Şamaxı çox qədim tarixi mərkəz şəhərlərdən biridir. Şamaxıda çox qədim dövrə aid olan eksponatlar var. Antik dövrdən tam müasir dövrə qədər, yəni gəlib çatmış eksponatlar gələn tamaşaçıların marağına səbəb olur. Məsəl üçün, burada Şirvanşahlar dövrünə aid olan bir neçə gözlü çıraq, yəni gələn turistlərin marağına böyük səbəb olur. Sonra 6 insan sifətini təsvir edən şirli dolça, burada Şamaxıda istehsal olunmuş kəlağ ayılar var. Onlar deməli qonaqlarımızın, xüsusilə də xarici qonaqların marağına səbəb olur. Sonra Şamaxının kəndi Çıraqlı kəndindən deməli tapılmış daş bütlər, heykəllər var ki, onlar deməli Dədə Qorqud filmdə də məhz o daşların deməli daşlardan həmin o daşlardandır. Şamaxının Çıraqlı kəndindən tapılmış deməli daş heykəllər Şamaxının Çıraqlı kəndindən tapılmışdır ki, həmin o daşlar Dədə Qorqud filmində çəkilmişdir. Xüsusi qeyd etmək istəyirəm ki, Şamaxıdan ta qədim dövrdən bu günə qədər üzümçülük, şərabçılıq geniş inkişaf etmişdir. Muzeyimizə gələn qonaqların xüsusi diqqətini cəlb eləyən kristallaşmış çaxırdır ki, arxeoloji qazıntılar zamanı küpün içərisindən tapılmış kristallaşmış çaxır nümayiş olunur. Bu da onu deməli ifadə edir ki, göstərir ki, Şamaxıda antik dövrdən ta bu dövrə qədər gəlib çatmış şərabçılıq hələ də inkişaf edir. Nəsimi ili ilə bağlı bilirik ki, möhtərəm cənab prezidentin 2019-cu il Nəsiminin 650 yubileyi sərəncamı ilə Nəsiminin 650 illik yubileyinin bütün bölgələrdə keçirilməsi, bütün Azərbaycanda keçirilməsi sərəncamı verilmişdir və həmin sərəncamı əsasən Şamaxı Tarix Diyarşünaslıq Muzeyində də müxtəlif sərgilərin təşkili, tədbirlərin təşkili, Nəsimi irsinin təbliği, yəni muzey öz üzərinə götürmüş və həmin tədbirləri həyata keçirilmişdir. Yəni bilirik ki, Azərbaycan İslamı qarşılayan ilk ölkələrdən biri olmuşdu. Sufizmin bir qolu olan Hürufili təriqətinin geniş yayılmasında İmadəddin Nəsiminin çox böyük rol olmuşdu. Nəinki Azərbaycanda, hətta Osmanlı bəyləri belə Nəsiminin şeirlərinin təsiri altına düşmüşdür. Şamaxıda aşkar olunmuş Şirvanşahlar dövrünə aid olan sikkələr gələn yəni turistlərin də xüsusi olaraq diqqətini cəlb etmişdir. Bilirik ki, o dövrdə Makedoniyalı İskəndər öz adına pullar kəsirdi və bizdə də aşkarlanmış xınıslı pul dəfinəsi həmin o Makedoniyalı İskəndərin pullarına bənzədib kəsilən pullardır ki, yəni muzeyimizdə nümayiş olunur. Son olaraq qeyd etmək istəyirəm ki, 18 may Beynəlxalq Muzeylər Günü
günü münasibəti ilə bu gün Şamaxı Tarix Diyarşünaslıq Muzeyində açıq qapı günü kimi keçirilir və gələn qonaqlar tarix muzeyindən, yəni pulsuz giriş istifadəsi imkanı verilir. Biz həftənin bütün günləri fəaliyyət göstəririk. Yəni gələn qonaqlar həftənin istənilən günü saat 9-dan axşam saat 6-ya qədər, yəni muzeyimizə giriş mümkündür.